Karaşov namlı Şikəroğlu 1972-ci il Noyabrın 7-sində Varvara kəndində anadan olmuşdur. 1990-cı ildə Varvara kənd orta məktəbini bitirib, 1990-cı ildə hərbi xidmətə çağırılmışdır. Primursk diyarında Qırmızı bayraqlı Sakit Okean dəniz donanmasında qulluq edib Hərbi xidmətdən qayıtdıqdan sonra könüllü olaraq cəfəyə yollanıb. Füzuli istiqamətində bir çox döyüşlərdə tərklenib. 1994-cü il aprelin 16-sında Füzuli ətrafında kənd doğrunda döyüş zamanı başından aldığı mermi yarasından həlak olub. Subay idi. Varvara kənd qəbristanlığında dəfn olunub. Şehitler Parkı.